Xaçmazda ilk kiçik və orta biznes evi istifadəyə verilib. Bununla bağlı dövlət qurumlarının Quba-Xaçmaz İqtisadi rayonunda fəaliyyət göstərən sahibkarların və kütləvi informasiya vasitələri nümayəndələrinin iştirakı ilə tədbir keçirilib. Açılış mərasimində çıxış edən İqtisadiyyat Naziri Mikayıl Cabbarov Azərbaycanda davamlı iqtisadi inkişafın təmin edilməsində sahibkarlığın rolunun artırılmasının, xüsusilə kiçik və orta biznesin əsas hərəkət verici amilə çevrilməsinin, Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən iqtisadi islahatların vacib istiqamətlərindən olduğunu vurğulayıb. İlk növbədə mən bütün dövlət orqanlarının nümayəndələrinə müraciət etmək istəyirəm, mən öz təşəkkürümü bildirmək istəyirəm ki, burada kiçik və orta biznesə təqdim edilən xidmətlərin göstərilməsi üçün onlar öz tərəfindən zəruri işləri həyata keçiriblər. Nazir qeyd edib ki, Xaçmazda kiçik və orta biznes evinin və KOB İnkişaf Mərkəzinin yaradılması, kiçik və orta bizneslərə göstərilən dövlət dəstəyi tədbirlərinin davamlı olmaqla sahibkarların xidmətlərə rahat, maniyyəsiz və şəffaf çıxışının təmin olunması baxımından əlverişli platformadır. Xaçmaz rayon icra hakimiyyətinin başçısı Elnur Rızayev kiçik və orta biznes evinin Xaçmazda və ətraf rayonlarda sahibkarların işini asanlaşdıracağını, kiçik və orta biznesin inkişafını, yeni KOB subyektlərinin yaranmasının stimullaşdıracağını, rayonun iqtisadi potensialının daha dolğun reallaşdırılmasında əhəmiyyətini qeyd edib. İqtisadi inkişafın sürətlənməsi, əhalinin layiqli məşğulluğu və sosial rifah halının daha da yüksəlməsi və ekoloji təhlükəsizliyin gücləndirməsi istiqamətində qarşımıza yeni tələblər olur. Bu baxımdan rayonumuzun spesifik xüsusiyyətlərini nəzərə alaraq inkişafı son illərdə bölgəmizdə əkinçiliyin, bağçılığın, tərəvəzçiliyin, turizmin ənənəvi tarixi əhəmiyyətini bir daha önə çəkdi. Təqdimatla çıxış edən Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov, Kiçik və Orta Biznes Evinin biznes subyektləri üçün operativlik, nəzakətlilik və rahatlıq prinsiplərinə uyğun müasir innovasiyalarına əsaslanan dövlət biznes və biznes-biznes xidmətlərinin göstərildiyi vahid məkan olduğunu diqqətə çatdırıb. Xaçmaz regionundayıq və burada Kiçik Orta Biznes Evində 25 pəncərə fəaliyyət göstərəcəkdir, onlardan 15-i dövlət qurumları, 10 pəncərə isə özəl şirkətlər tərəfindən sahibkarlara xidmət göstərəcəkdir. Məhz Xaçmazda niyə? Çünki burada əsasən bildiyiniz bu bölgə idxal-ixrac əməliyyatları üzrə ixtisaslaşmış sahibkarlar fəaliyyət göstərir və turizm sahəsində də geniş vüsət alıb burada və bu sahədə çalışan sahibkarlar buradır və hesab edirəm ki, bu aktivlik məhz o nəticəsidir ki, biz burada ilk KOB evini açdıq və əsasən əlbəttə ki, meyvə tərəvəz ithal ixracatçıları burada fəaliyyət göstərir və buradakı pəncərələr, buradakı dövlət qurumları bu sahədə sahibkarlara konkret olaraq kömək edəcəkdir. Məlumat verilib ki, KOB evində sahibkarlara startap layihələrinə başlanılması, biznes və marketinq planlarının hazırlanması, biznes biliklərinin artırılması, sahibkarlıq fəaliyyətinin qeydiyyatı, lisensiyaların alınması, maliyyə resurslarına çıxış, müasibat uçotunun aparılması, idxal-ixrac rəsmiləşdirilməsi, logistika və infrastruktur şəbəkələrinə, daxili və xarici bazarlara çıxış, ixracın təşviqi və digər istiqamətlərdə dəstək göstəriləcək. Tədbirdə çıxış edən sahibkarlar KOB evinin onların fəaliyyətində rolunu vurğulayaraq, özəl bölmənin inkişafı üçün yaradılan əlverişli şəraitə görə dövlət başçısına minnətdarlıqlarını bildiriblər. Çox sevindim ki, Xaçmazda belə bir təşkilat yaradılıb. Bizim hamımızın buna ehtiyacı var. Mən kiçik bir sahibkarlığa məşğulam. Yəni özüm Xaçmazda milli geyimlərin tikilişi, sifarişi ilə məşğulam. Xaçmazda da 5 ildir, 6-cı ilə gedir ki, yəni buna fəaliyyətlə məşğulam. Öz işimi genişləndirməyi düşünürdüm. Ona qədər çalışacağam tez bir zamanda. Mən artıq danışmışam burada, adımızı yazdırmışıq. Tez bir zamanda biz öz fikirlərimizi söyləyək və bizə nə kimi köməkli göstərə bilərlər, artıq özləri qeyd edəcəklər. KOBİA bir çox sahələrdə dəstək göstərir. Biz də dəstəklərdən yararlanırıq. Yəni istədiyimiz müraciətlərə çox tez, çevik cavab göstərilir və biz də bu müraciətlərimizin cavabı nəticəsində uğurlar əldə edirik, irəli gedirik. Həmin gün Xaçmaz KOB evində Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin Müşahidə Şurasının iclası keçirilib. Müşahidə Şurasının sədri İqtisadiyyat Naziri Mikayıl Cabbarovun rəhbərliyi ilə keçirilmiş iclasda Şuranın üzvləri, vergilər, əmək və əhalinin sosial müdafiəsi, kənd təsərrüfatı nazirlərinin müavirləri, Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyi sədrinin müavini və sahibkarlar təşkilatları Milli Konfederasiyasının prezidenti iştirak ediblər.